krediti olan ailələr də ünvanlı sosial yardım ala biləcəklər. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynov deyib. Onun sözlərinə görə ünvanlı sosial yardım haqqında qanuna təklif edilən yeni dəyişikliyə əsasən artıq adında pul krediti olan ailələr də ünvanlı dövlət sosial yardımından yararlana biləcəklər. Babək Hüseynov bildirib ki, Ünvanlı sosial yardım sistemi üzrə üç istiqamətdə islahatların aparılması nəzərdə tutulub. Qanunda digər bir dəyişiklik isə ünvanlı sosial yardımın təyin olunma müddətinin azaldılması ilə bağlıdır. Qanun layihəsinə əsasən, sosial yardım almaq üçün müraciət edilən ayin birindən etibarən 1 bir il müddətinə təyin olunacaq. Qüvvədə olan qanunla əsasən isə bu müddət 2 il idi qeyd edək ki, ünvanlı sosial yardım haqqında qanuna təklif edilən yeni dəyişikliklər layihəsi Nazirlik tərəfindən hazırlanaraq Milli Məclisə təqdim edilib. Mənbə big.az saytından